di eyni olmaz. Dirilərlə ölülər də eyni deyillər. Şübhəsiz ki Allah dilediyinə eşittirər. Sən isə qəbrlərdə olanlara eşittirən değilsən. Sən alcaq qorxudan bir peyğəmbərsən. Doğrudan da biz səni haqlı müjdə verən və qorxudan bir peyğəmbər olaraq göndərdik. Elə bir ümmət yoxdur ki, onun içindən qorxudan bir peyğəmbər gəlib-getməsin. Əgər onlar səni yalançı saysalar, heç ürəyini qızma. Onlardan əvvəlcələr də yalançı hesab etmişdilər. Halbuki peyğəmbərləri onlara açıq-aşkar möcüzələr, səhifələr və nurani kitab gətirmişdilər. Sonra mən o küfr edənləri yaxaladım. Mənim onları inkar etməyim necə oldu? Məyyar Allahın göydən bir yağmur yağdırdığını görmürsənmi? Sonra biz onunla növbə-növ meyvələr yetişdirdik və dağlarda müxtəlif rəngli ağ, qırmızı, tünd qara yollar peydа etdik. İnsanların Heyvanların və davarların da bu cür müxtəlif rəngləri vardır. Allahdan öz bəndələri içərisində ancaq alimlər qorxar. Həqiqətən Allah yenilməz qüvvət sahibidir, bağışlayandır. Allahın kitabını oxuyan, namaz qılan, özlərinə verdiyimiz ruzulərdən Allah yolunda gizli və aşkar xərcləyənlər casad olmayacaq bir ticarət umallar ki, Allah onlara əməllərinin mükafatlarını versin. Və öz lütfündən onlara artırsın. Həqiqətən Allah bağışlayandır, qədirbiləndir. Sənə özündən əvvəlkiləri təsdiqləyici olaraq vəhy etdiyimiz kitab haqqdır. Həqiqətən Allah bəndələrindən xəbərdardır, görəndir. Sonra kitabı bəndələrimizdən seçdiklərimizə miras verdik. Onlardan kimisi özünə zülm edər, kimisi müəttədil olar, kimisi də Allahın izni ilə yaxşı işlərdə irəli keçər. Bu böyük lütfdür. Onlar ədin cənnətlərinə daxil olacaq. Orda altun biləziklər və incilərlə bəzənəcəklər. Libasları da ipəkdən olacaqdır. Onlar deyəcəklər: "Qən qüssəni bizdən uzaq edən Allaha həm də olsun. Həqiqətən Rəbbimiz bağışlayandır, qədir biləndir. Elə bir Rəbb ki, öz lütfü ilə bizi əbədi qalacağımız iqamətqahta yerləşdirdi. Orda bizə nə bir yorğunluq üz verəcək. Nə bir məşaqqət toxunacaqdır. Kafir olanları cehənnəm odu gözləyir. Orda nə onların ölümünə hökm olunar ki, ölüb canlarını qurtarsın. Nə də əzabları yüngülləşər. Biz hər bir kafiri belə cəzalandırırıq. Onlar orda fəryad edib deyəcəklər: "Ey Rəbbimiz, bizi burdan çıxar ki, salih əməllər edək." O əməlləri yox ki, edirdik. Onlara belə deyəcəyik. Nəyər orda sizə öyüd nəsihət qəbul edəcək kimsənin, öyüd nəsihət qəbul edə biləcəyi qədər ömür vermədikmi? Hələ sizə qorxudan peyğəmbər də gəlmişdi. Dadın əsabı zalımların imdadına çatan olmaz. Şübhəsiz ki, Allah göylərin və yerin qeybini bilir. O, ürəklərdə olanları da biləndir. Sizi yer üzünün varisləri edən odur. Küfr edənin küfrü öz əleyhinə olar. Kafirlərin küfrü Rəbbi yanında onlara qəzəbdən başqa bir şey artırmaz. Kafirlərin küfrü onların ancaq ziyanını artırar. Dey: Mənə bir göstərin görüm. Allahdan başqa ibadət etdikləriniz yer üzündə nəyi yaradıblar? Yoxsa onların göylərdə bir şərikliyi var? Yahut onlara ilahi bir kitab vermişik və ordakı bir dəlilə istinad edirlər. Xeyr, o zalımlar bir-birinə ancaq yalan vəd verirlər. Həqiqətən Allah göyləri və yeri zaval tapmasınlar deyə tutub saxlayır. Əgər öz mehdərindən çıxsalar, ondan başqa onları heç kəs tutub saxlaya bilməz. Doğrudan da Allah həlimdir, bağışlayandır. Özlərinə qorxudan bir peyğəmbər gələcəyi təqdirdə, hər hansı ümmətdən daha artıq doğru yolda olacaqları barədə Allah'a çox möhkəm and içmişdilər. Amma onlara belə bir peyğəmbər, Məhəmməd (əleyhissəlam) gəldikdə Bu ancaq onların haqq yoldan uzaqlaşmalarını artırdı. Bu isə onların yer üzündə təkəbbür göstərmələri və pis əməlləri üzbatından idi. Pis əməl ancaq onun öz sahibinin başında çatdır. Məyyər onlar Allahın adəti üzrə əvvəlcərin düçar olduqları müsibətlərimi gözləyirlər. Sən Allahın qoyduğu qayda-qanunda heç bir dəyişiklik tapmazsan. Məyyər onlar yer üzündə dolaşıb özlərindən əvvəlcərin axırının necə olduğunu görmürlərmi? Halbuki onlar bunlardan daha qüvvətli idilər. Göylərdə və yerdə Allahı aciz edə biləcək heç bir şey yoxdur. Həqiqətən, o biləndir, qadirdir. Əgər Allah insanları etdikləri günahlara görə cəzalandırsaydı, yer üzündə bir nəfəri belə sağ qoymazdı. Lakin Allah onları müəyyən bir vaxta qədər gecikdirər. Nəhayət, onların vaxtı gəlib çatdıqda hər kəsə ya cəza ya xot mükafat verər. Çünki Allah öz bəndələrini görəndir. Rəhman və Rəhim olan Allahın adı ilə. Ya Sin. Hikmətlə dolu Qurana and olsun ki, sən həqiqətən peyğəmbərlərdansan. Düz yoldasan. Bu Quran yenilmaz qüvvət sahibi, mərhəmətli olan Allah tərəfindən nazil edilmişdir ki, ataları qorxudulmamış və Allahın hökmlərindən qafil olan bir tayfanı xəbərdar edib qorxudasan. And olsun ki, onların əksəriyyəti barəsində o söz gerçək olmuşdur. Çünki onlar iman gətirməzlər. Biz onların boyunlarına dəmir həlqələr keçirmişik. O həlqələr onların lap çənələrinə dirənmişdir. Buna görə də başları yuxarı qalxmış, gözləri aşağı dikilmişdir. Biz onların önlərinə və arxalarına səd çəkib bağlamışıq. Buna görə də görmürlər. Sən onları qorxutsan da, qorxutmasan da, onlar üçün birdir. İman gətirməzlər. Sən ancaq Qur'anə tabe olub Rəhmandan onu görmədən qorxan kimsəni qorxuda bilərsən. Beləsinə bağışlanacağı və çox gözəl bir mükafatə nail olacağı ilə müjdə ver. Həqiqətən ölüləri dirildən, onların nə etmiş olduqlarını və qoyub getdiklərini yazan bizik. Biz hər şeyi hesaba alıb açıq-aydın kitabda löv və məhfuzə təsbit etmişik. Sən onlara o şəhər əhlinə misal çək. O zaman ki onlara elçilər gəlmişdi. O zaman onlara 2 elçi göndərmişdik, amma onlar ikisini də təkzib etmişdilər. Biz də o 2 elçini 3-üncüsü ilə güvvətlendirmişdik. Onlar dedilər: "Həqiqətən biz sizə göndərilmiş elçilərik. Elçilərə: Siz də bizim kimi ancaq adi bir insansınız. Rəhman heç bir şey nazil etməmişdir. Siz sadəcə olaraq yalan danışırsınız." dedilər. Elçilər dedilər: "Rəbbimiz bizim doğrudan da sizə göndərilmiş elçilər olduğumuzu bilir." Bizim vəzifəmiz yalnız Allahın hökmlərini peyğəmbərliyi açıq-aşkar təbliğ etməkdir, dedilər. Biz sizdə bir nəslik gördük. Həqiqətən, əgər idyanızdan əl çəkməsəniz, sizi mütləq daşkalaq edəcəyik və bizdən sizə mütləq bir şiddətdə əzab toxunacaqdır, elçilər dedilər. Sizin nəsliyiniz öz üzbatınızdandır. Nəyər sizə öyüt-nəsiət verildikdə onu nəsliyə mi uzursunuz? Xeyr Siz həddəşən bir cemaatsınız. Şəhərin ən ucaq tərəfindən bir kişiyi çaparaq gəlib dedi: "Ey qovmum, ilchilərə tabe olun. Sizdən heç birimiz istəməyən və özləri də doğru yolda olan kəslərin ardınca gedin. Axı mən niyə məni yaradana ibadət etməməliyəm? Siz də onun huzuruna qaytarılacaqsınız. Mən heç ondan qeyri tanrılar mı qəbul edərəm? Əgər Rəhman mənə bir zərər yetirmək istəsə, onların bütlərin şefayəti mənə heç bir fayda verməz və onlar məni xilas edə bilməzlər belə olacağı təqdirdə mən açıq-aşkar azmış olaram həqiqətən mən sizin rəbbinizə iman gətirdim məni eşidin ona cənnətə daxil ol deyildi dedi çaş gövmün bilə idi ki rəbbim məni niyə bağışladı və nəyə görə hörmət sahiblərindən etdi